Onlarla fişəng, yüzlərlə müxtəlif növ digər partlayıcılar bunların satışının qarşısı alınıb. Külli miqdarda pirotexniki vasitə qanunsuz dövriyyədən çıxarılıb. Yeni illə əlaqədar ölkəyə gətirilən pirotexniki vasitələrə qarşı Bakı Baş Gömrük İdarəsinin əməkdaşları ölkə ərazisinə qeyri-qanuni yollarla gətirilən, mülki dövriyyəsi məhdudlaşdırılan, istifadəsi yüksək səs-küylə müşahidə olunan və insan sağlamlığına mənfi təsir göstərən külli miqdarda pirotexniki malları dövriyyədən çıxarıblar. Belə ki, Qaradağ rayon ərazisində yerləşən Sədərək və Binə ticarət mərkəzlərində əməliyyat tədbirləri keçirilib. Nəticədə ticarət mərkəzlərinin ərazisində 82 min ədəddən çox pirotexniki vasitə aşkar edilib. Onların satışının qarşısı alınıb. Digər yerlərdə pirotexniki vasitələrin satılıb-satılmaması araşdırılır.